Bugün ərzində Azərbaycan ordusu müəyyən olmuş istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad etməklə ərazini düşmən qüvvələrdən təmizləyib. Müdafiə Nazirliyinin məlumatına görə döyüşlərdə düşmənin xeyli sayda canlı qüvvəsi, hərbi texnikası və digər döyüş vasitələri məhv edilib. Sentyabrın 27-sindən oktyabrın 7-sinədək düşmənin ümumi itkiləri aşağıdakı kimidir. 250 ədəd tank və digər zirehli texnika, 270 ədək artilleriya yaylı mataşlı raket sistemləri minatan, 60 ədək hava hücumundan müdafiə vasitələri, 11 komanda idarəetmə və komanda müşahidə məntəqəsi, 8 silah sursat anbarı, 150 ədək avtomobil texnikası, 1 ədəd S-300 Zenit raket kompleksi. Bugün ərzində Azərbaycan ordusu müəyyən olmuş istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad etməklə ərazini düşmən qüvvələrdən təmizləyib. Müdafiə Nazirliyinin məlumatına görə döyüşlərdə düşmənin xeyli sayda canlı qüvvəsi, hərbi texnikası və digər döyüş vasitələri məhv edilib. Sentyabrın 27-sindən oktyabrın 7-sinədək düşmənin ümumi itkiləri aşağıdakı kimidir. 250 ədəd tank və digər zirehli texnika, 270 ədək artilleriya yaylı mataşlı raket sistemləri minatan, 60 ədək hava hücumundan müdafiə vasitələri, 11 komanda idarəetmə və komanda müşahidə məntəqəsi, 8 silah sursat anbarı, 150 ədək avtomobil texnikası, 1 ədəd S-300 Zenit raket kompleksi.